Bu fani dünya. Bu dünya fanidir, gəldi gedərdi. Kiminə bu dünya qəmdi, kədərdi. Kiminin ürəyi dünya qədərdi. Kiminin nəyi var, aldı bu dünya. Səni yaradanı səcdəyi tanı. Odu birləşdirə ruh ilə qanı, bitkini, heyvanı, daşı, insanı aldı, haldan hala saldı bu dünya. Kiminin qeyrəti, adı, hörməti, kiminin bəzəyi, zəri, ziynəti, kiminin zərrəcə yoxdur qiyməti, kimini ilan tək, çaldı bu dünya. Kimi sevindirir, kimi dağlayır, kimi deyib gülür, kimi ağlayır, kimin bəxtin doğulandan bağlayır, kimini yandırdı, yaxdı bu dünya. Kiminə şəkərdi, şərbətdi, baldı, kiminə zəhərdi, zülmətdi, yaldı, kiminə ipəkdi, zeynətdi, şaldı, kiminin gözündə çaldı bu dünya. Birində pul çoxdu, tamaha əsir, birində pul yoxdu, var köhnə həsir, birində qılıncın tərsi də kəsir, birinə kar, kör, laldı bu dünya. Sanki əfsanədir, putdu, nağıldı, hərdən talan oldu, uçdu, dağıldı, insanı idarə edən ağıldı, ağılsız insana dardı bu dünya. Düzərməz torpaqda çürümüş birdən, hava da çirklənər tüstüdən, hissdən, yaxşı ol, sən ibrət götürmə pistən, bu qədər nadanı çəkməz bu dünya. Şeirlə şan şöhrət umma dünyada, şairli eşqinə cumma dünyada, şeirlə ucalmaq umma dünyada, səni məşhur şair etməz bu dünya. İlqarın əllini keçirdi yaşı, ağarı fikirdən saqqalı başı, çoxdan zəifliyib huşu, yaddaşı, onu da odlara saldı bu dünya. Çoxdan zəifliyib huşu, yaddaşı, onu da odlara saldı bu dünya, saldı bu dünya. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Umuslu kanala abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.